Nəvən studiyamızdadır, yəqin görürsən. Bəli, 2-3 gündür görürəm, bəli. Necə? Görmüşəm, 2-3 gündür görürəm. Bəs 2-3 gündür görmüsən, niyə gəlib nəvənə sahib çıxmırsan? Gözləyirəm də, o mən onu 12 il əziyyət saxlamışam, onu əziyyətlə. Mən onu göndərməmişəm. Anası gəlib onu götürür, məktəbdən aparır. Aha. Mənə xəbərsiz, dokumentin zadını götürüb aparır. Dəyişib məktəbini. Məktəb adı ilə gedib, boşuna gedib onu. Daha ona da aparır. Neçə idi, neçə idi Zemfira sizin yanınızda yoxdur? Bir il, üç aydır gedib. Neçə? Bir il, üç aydır. Yaxşı, bu bir il, üç ayda nəvənizlə maraqlandınız mı ki, bu məktəbə gedirmi, həyatı necədir? Sonuçta bu sizin oğlunuzun balasıdır. Ümumən balası deyəm, çünki o gedəndən sonra bizə qarşı söndü. İstəmədi bizi, nə bilim, mesajlar yazdı bibilərinə, ki, bizi istəmir, anamla xoşbəxtəm, daha mən də bibilərə. Aaa, gəlmək istəmirdi ki, anamla xoşbəxtəm mənə toxunmayın, hə? Allah istəyir, mən də əziyyət çəkdim, mən onu oxusunuz, bir sənə sahib eləmək istəyirdim. Onu sizə necə etmişəm, özü də yaxşı bilir, bibilər də səhər əfəri məktəbə qoyublar, axşam da onu özümüz götürmüşük, onu nəzarətsiz biz bıraqmamış. Nəsə sözü var sizə, sözünü deyə nənənə, ay qızım. Nənə, bilirəm, sən çox haqlısan, yəni mən öz səhvimi çox yaxşı bilirəm, yəni səni bıraxıb getməyim bayaqdakı doğrudan da ən böyük günahım idi. Ancaq ki, nənə, indi sənin yanına geri qayıtmaq istəyirəm. Nənə sənə vaxtında deyəndə ki, qalamsa. Sən mənim yanımda heç yerə gedmə, hər şey yaxşı olacaq, mən sənə üçün, hər şeydən sənə daha deyil qonaqı balaq. Haqlısan, nənə bilirəm. Sənə gedən gedib orada sən... Üzür istəyirəm, nənə bilirəm, haqlısan. Amma üzür istəyirəm, nə yəni? Sənə? Haqlısan, nənə bilirəm, üzür istəyirəm. Mən qeyd edeyim ki, nənə ilə, deməli, Zemfira 13 il nənəsinin yanında qalır, sonra anası ilə danışığa başlayandan sonra anasına inanır, onun yanına gəlir, bir il artıq, bir il neçə aydan sonra evdən qaçır, anadan imtina edir. İndi nənə də deyir, hara getmişdinsə, get orada da qal. Əziz tamaşaçılar, Sən Axtaramın səhifəsində mən bu məsələni müzakirəyə qoyuram. Nənə də deyir ki, kimin yanındaydınsa, orada da qalmağa davam et. Nənə haqlıdırmı? Daxil olursunuz Sən Axtaram İnstagramdakı hesabına və fikirlərinizi yazırsınız. Nənə, mən Zemfiradan bir söz soruşmaq istəyirəm. Atanı bağlayın efir. Sən ananın yanında olanda nənənlə əlaqə saxlayırdınmı? Mən ancaq qaçandan sonra, nənəmin yanından gedəndən sonra bircə dəfə danışmışam. O da indicə nənəm dedi, nə demişəm? Demişdim ki, anamın yanında xoşbəxtəm. Bəs sən niyə nənənə zəng eləyib danışmırsan? Sənə o boyda yaxşılıq eləyən, 13 il sənə baxan, analıq, atalıq eləyən o nənəyə qızım. Bircə dəfə yadına düşmədim ki? Yox, nənəm çünki hər yerdən şey eləmişdi. Bəli, əlaqə saxlaya bilmirdim buna görə də. Çünki neçə ildir, bir ildir ki, mamaya deyirəm, mən atanın yanına getmək istəyirəm, hər dəfə pulum olanda aparacam deyir, yəni imkan, o şərait yoxdur, yəni getmək üçün. Atanın yanına da aparmır. Xeyr. Məncə bunlar bəhanədir, nənəsi ilə danışmaq istəyirdi. Amma burada gördünüzmü, bu qız neçə dəfə nənəsindən üzr istədi. Məncə nənə ağ bir şəhli eləməlidir, bağışlayıb gəlib aparmalıdır. Çünki ən azı ağ bir şəhli eləməlidir, o uşaqdır, o nənə də. Onu nənə heç nənəyə doğru dedir, Əvan bəy. Üzr istəməsə belə nənə gəlib öz nəvəsinin əlindən tutub aparmalıdır. Uşaqla nə prinsip aparacaqdır nənə?